Yeni Yurt Sosial İnkişaf İctimai Birliği 2005-ci ilin avqust ayında yaradılıb. Hazırda birliyin sədri sahibkar xanım Mahirə Əsədovadır. Mahirə xanımın maliyyə dəstəyi ilə şəhid və qazilər haqqında Ulu Öndər Heydərliyevin mənalı ömür yolu haqqında maraqlı sənədli filmlər çəkilib. Birliyin fəalları mütəmadi olaraq cəbhə bölgələrinə səfər edir. Mahirə xanımın maliyyə dəstəyi ilə Ağdam rayonunun Əhmədağalı kəndində şəhid Şəmsəddin İskəndərov adına Subarsizyan quyu və bulaq Quzanlı qəsəbəsində Azərbaycan milli qəhrəmanı Şirin Mirzəyev adına Subarsizyan quyu və bulaq eyni zamanda həmin rayonun Bənəvşələr qəsəbəsində şəhid milli qəhrəmanların adına Subarsizyan quyu və bulaq inşa olunub. Dekabrın 24-də Ağdam rayonunun Quzanlı qəsəbəsində növbəti Subarsizyan quyu və bulaq istifadəyə verilib. Dövlət başçısı Cənab İlham Əliyevin doğum günü ilə əlaqədar keçirilən tədbiri tanınmış jurnalist Şamil Sabiroğlu açıb. Qarabağ savaşı bir ilin bir əsrin savaşı deyil, əsrlərin savaşıdır. Amma bugün biz irəli gedirik, bundan sonra da gedəcəyik. Çünki bizim Mahirə Əsədova kimi Hacı Zeynalabdin qeyrətli qızlarımız var. Hacı Zeynalabdin Azərbaycan üçün etdikləri bugün köklərini göstərir, bugün cücərir. Ümumi liderimizin layiqli davamçısı Azərbaycanımızın bugünkü bu səhlənməsinin bilavasitə qarantı olan Cənab Ali Baş Komandanımız İlham Əliyevi doğum günü münasibəti ilə səmimi qəlbdən təbrik edərək və o gün arzulayıram ki, inşallah Şuşada, Cıxdır düzündə onun doğum gününü qeyd edək. Əziz Ağdamlılarım, mən Mahirə xanım haqqında çox danışa bilərəm. Şamil müəllim dediyi kimi, artıq da istər Azərbaycan xarici ölkələrdə Mahirə xanım kimi bir zərif xanımın çiyninə götürdüyü bu ağır missiyada onun az da olsa yanında ona dəstək, mənəvi dəstək olduğumuz üçün mən də özümü xoşbəxt sayıram. Hörmətli başçı, Mahirə xanım tək Azərbaycanda yox, nəzərinizə çatdırım ki... Xanımla bu gün çox danışıldı, mən də saatlərlə danışardım. Amma onun etdiyi əməllər, gözəl əməlləri danışıb bitirmək mümkün deyil. Mən bir söz deyirəm, Mahirə xanım, biri-birinə bir stəkan su verəndə deyir, sucan ömrün olsun. Görün siz nə qədər ömür qazandınız. Valla. Bu qədər ömrünüz olsun. Su elə bir-birində bir ölənlərin ehsanı olsun. Bundan gözəl bir əməl yoxdur, Mahirə xanım. Allah başınızdan töksün. Mən bir Xocalı qızı kimi demək istəyirəm ki, bu cür əməlləriniz Qarabağa doğru getsin. Bu cür əməllərinizi Qarabağda yerinə yetirəsiniz. Əlbəttə ki, çox əziyyətlər çəkmişik. Bu əziyyətlərimizin dadın ləzzətini belə quyular qazmaqla, abidələr qoymaqla, bağlar açmaqla Qarabağda davam etdirək, Xocalımda davam etdirək, Xan kəndində, Şuşada davam etdirək. Tanıdığım bu illər ərzində mən ancaq onda vətənin daşı olmağı öyrəndim sözün əsr mənasında. Və Mahirə xanımın sayəsində Ağdam torpağına artıq sizin ilıq nəfəsinizi hiss edirik. Və çox gözəl söylədi Dürdanə xanım ki, insan alxış edəndə deyir, su qədər ömrün olsun. Su həqiqətən bir mesajdır Mahirə xanım. Deyirlər ki, su hər zaman öz axarını tapır və onun qarşısını almaq mümkün deyil. Biz də əminik ki, sözün əsl mənasında öz yerimizə, öz çuxurumuza, öz Qarabağımıza mütləqdir ki, gedəcəyik. Və bu bir mesajdır, cəmiyyətə mesajdır, Tanrıya mesajdır və hər kəsə mesajdır. Sizin qəlbinizin və sizin böyüklüyünüzün və siz yəqin ki, Mahirə xanımı ancaq imza olaraq tanıyırsınız, amma biz onun ruhunu tanıyırıq, onun nəfəsini tanıyırıq, onun niyyətini tanıyırıq, bilirsiniz. Bax, Mahirə xanım, mən Allahdan bir dənə onu arzulayıram ki, İnşallah tezliklə bizə döyüş qismət eləsin, Ağdamımızı qaytaraq və sizdən xahiş edək ki, Ağdamın hər bir kəndində bir dənə artistan olasınız. Sağ olun. Əlbəttə, bugün onunla daha çox əlamətlərdir ki, ölkə başçısı, ulu öndərimiz Heydər Əliyev ideyalarının layiqli davamçısı, möhtərəm İlham Əliyev cənablarının ad günüdür. Ona görə də mən bütün rayonumuzun ağsaqqalları adından bugünkü bu xeyirxah kişilərə görə həmin bu cəmiyyətin bütün üzvlərinə başda Mahirə xanım olmaqla rayonumuzun çoxsaylı ağsaqqalları və ziyalıları adından təşəkkür edirəm və onlar dəstək olduğu bir bulağın açılışı, bir quyunun açılışından gedir söhbət. Əlbəttə ki, mən Ağdamlıyam. Mən sizlərdənəm, amma düşünürəm ki, Mahirə xanım da bizlərdəndir və çox sevindiricidir ki, bugün Azərbaycan xalqının humanizm fəlsəfəsinin
yerlerde taşıyıcısı məhz bu cür zərif xanımların çiğnindədir, həm də bizim xanımlarımız var nümunə olaraq. Təbii ki, həm yerlilərin adından həm də təşəkkür edirəm Mahirə xanıma. Belə bir incə, nəcib təşəbbüsü burada ehtiyac olan ərazilərdə gerçəkləşdirdiyi üçün və cənab başçıya təşəkkür edirəm ki, bu cür mötəbər dəstəyini əsirgəmir. Eyni zamanda qeyd etmək istərdim ki, tökülən qan izini qurtaran dahi odur yer üzünü. Əgər Ulu Öndər Heydər Əliyev olmasaydı, bu gün bəlkə də Azərbaycan da yox idi. Və bu biz hamımız həm Heydər Əliyevə, həm də şəhidlərimizə borcluyuq. Ona görə sizə xahiş edirəm, ilk öncə şəhidlərin xatirəsini Ulu Öndər başda olmanı bir dəqiqə sükutdan yad edək. Və bu gözəl işlər həm İslami baxımından, İslami dəyərlər baxımından, həm mənəvi dəyərlər baxımından çox gözəl qiymətləndirilir və bizim Ağdamla bağlı bir kitab üzərində çalışırıq Mahirə xanımla birlikdə. Yəqin ki, gələcək illərdə inşallah o kitabı da sizlərə təqdim edəcək. Ağdamın qaziləri, belə deyək, şəhidləri haqqında olan bir kitab olacaq. Mahirə xanım da onu üzərinə götürüb onu sizlərə təqdim etmək üçün. Uğurlar arz edirəm. İnşallah gələcək günlərimizi biz Qarabağda, Ağdam... Bu günləri Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələr Ali Baş Komandanı Cənab İlham Əliyevin doğum günüdür. İcazə verin, sizin adınızdan Cənab Prezidenti təbrik edirəm. Ürəkdən!